Yay fəslində insanların istirahət üçün üz tutduğu məkanlar sırasında çimərliklər ilk sırada dayanır. Dəniz qumu insan orqanizmi üçün çimmək və günəş vannası qədər faydalıdır. Qumlu sahildə gəzmək damarları genişləndirir, arterial təzyiqi normallaşdırır, miqrenə və revmatizmdən əziyyət çəkənlərə müsbət təsir göstərir. Bəs qumun uşaqlara hansı faydaları var? Uşaqlarınızla çimərlikdə oynamağı məsləhət görürük. Xüsusən də hələ üzməyə bilməyən balaca uşaqlarınızla sahildə oynamağı xüsusən məsləhət görürük. Yaş qum üzərində oynamaq uşaqlarınız üçün ona görə faydalıdır ki, yaş qum uşaqlarınıza qan damarlarını genişləndirir və bu zaman qan axını sürətlənərək qanın yuxarıya pompalanmasına daha yaxşı şərait yaradır. Dəniz qumu həm də təbii pilinq rolunu oynayır və müxtəlif dəri xəstəliklərini müalicə edir. Qumla yüngülcə ovulan dəri daha təmiz və təbii görünür. O qan dövranını sürətləndirdiyi üçün oynaq ağrılarını da yüngülləşdirir. Bəs bu əvəzsiz terapiyadan gün ərzində nə qədər faydalanmaq olar? Xüsusi bir önərisi yoxdur ki, bunun üçün bu qədər saat qalmalıdırlar. Amma yəni əsas olan burada bizim üçün günəşin dik gələn saatlarında sahildə qalmamalarıdır. Bu da xüsusən saat 11 və 4 arası saatlar arası qalmamaları önərilir. Lakin dəniz qumunun faydası ilə yanaşı zərərli tərəflərini də nəzərə almalısınız. Qumda həddindən artıq vaxt keçirmək iflic hissi yaradır. Təzyiq, şəkər, ürək-damar sistemi xəstəliklərindən əziyyət çəkən insanların isə ayaqlarını uzun müddət qumda basdırması məsləhət görülmür. Nərmin Aslan, Mirzə Abbasov, Əli Abbasov, Səhər Çağı.